məhsulu nə vaxtı güdürəm ki, endirimdə olsun, uyğun qiymətə alım. Nəhayət ki, o zaman gəldi və o artıq mənimdir. Bu arada sifariş etmək istəsəniz, hansı ki doğrudan da məsləhət görürüm, sifariş edəsiniz, linkini mütləq story-də, bio-da və highlights-da qeyd edəcəm. Üstəlik, bazar gününə qədər sehirli 25 promo kodundan istifadə edib 200 TL-də endirim qazanacaqsınız. Bu, Karacanın 8 parçalı Tuba Private Cehiz Seti Gold'dur. Üstəlik, ağır məhsul olmasına baxmayaraq, Azərbaycana da çatdırılması var. Nə qədər ki var, siz də sifariş edə bilərsiniz. Cəmi 5 manat çatdırılmaya verəcəksiniz. Özü çox gözəl, çamadana bənzər, qutu da gəldi. Deməli, bura nələr daxildir? Bir ədəd naxışlı yataq örtüsü, bir ədəd yataq çarşafı, bir ədəd yorğan üzü, 4 ədəd balış üzü, ikisi bir cürədi, ikisi bir cürədi. Bir ədəd yataq örtüsü və bir ədəd yumşaq adiyalı. Bu məhsul bəzən 5000, bəzən 4000 TL olurdu, amma hal-hazırda qiyməti 3000 TL-dir. Sehirli 25 promo kodu ilə 200 TL-də endirimlə sizə bu 158 manata başa gələcək. Üstəgəl 5 manatda çatdırılma. Əmin ola bilərsiniz ki, alsaz peşman olmazsız, möhtəşəm bir şeydir. Bunun digər çox gözəl rəngləri də var. Hər birinin linkdə sizin üçün mütləq yerləşdirəcəm, zövqünüzə uyğun olan rəngi sifariş edə bilərsiniz. Mən bu tonlarda sevdiyim üçün məhz gold olanını seçdim. Sifariş üçün mütləq linkimdən keçid ala bilərsiniz. Hər birinizə xoş alış-verişlər.